Salam değerli izleyiciler, her birinizin sabahınız xeyir, her birinizi xoş gördük. Yumma Azərbaycanımızı bütün qürbətdə yaşayan qardaş bacılara salamlayıram. Bu günləri Bərdə mal bazarına çəkilişimizə başlamışıq. Hal-hazırda qardaşım bax belə ilk bu danası oldu çəkdiyimiz, Allah xeyir versin. Bunun nə qədər əti var? 300. Qiyməti nədir? 3500'e. Da çekiyle neçeye verirsiniz gözler kardeş? 3500'e deyirler. 300 kilo eti var. YouTube kanallarımıza abone olup like vermeyi unutmayın. Geçeyim içeyim. Kardeşim bak böyle bordak danaları var. Neçə edirsiniz bu sardananı? Sardananı 2400. 2400'e. Ne kadar əti var bunun? 2400. Kapandan neçəyə geldi? Kapandan 6 manat. 12 manat. 12 manat. Allah xeyir versin. YouTube kanalında. Tahir Piriyev yaz gelecek. Ana TikTok'a geldi. Yok YouTube'a. TikTok'a geldi, YouTube'a geldi. Bir daha Instagram kalan. Neçeli bu dananız? Bu dananı neçe değilsiniz? 5 bin. Ha? 5 bin lira. Ne kadar atı var buna? Normalde 400 dolar. 400. Bunu neçe değilsiniz? 4600. Ne kadar eti var bunun? 350, 360 kilo. Allah hayırlı bazar versin. Hansı mı? Çekeceğim. Ah böyle sütlü simentallar var. Sen keşme olur da. Bak böyle. Ne savaştı bu simental? 10 baş. Hamısı sağılır bunların. Ha. 5'i. On baştı. Gördüğünüz gibi 30 litre, 20 litre. 5'i sağlıyor, 5'i yok. Soruşacağız şöyle balaları var bunlar. Bunun balası var. Balası yoktu. Hal hazırda 30 litre daha bunun sütü. 20 de birisi. O birler ne sene litre verir? 18, 17. Kıymetlerinin de denen de böyle. Bu 4000. 4000 manat. Ben o birisi 20 litre veren. 20 litre veren. 10 veren 34'e. Nese başlı? 10 baş. 8 baş. 8. 3'ü de burada. Sekiz baş. Güzel insanlar, güzel kardeşler. Nömrəsi bizde var. Balaları yoktu.
Sen ne ses sağılır bunu? Dördü sağılır. Dört tane ama sağılmır. Ben bu fırlar neyse boğazlı yoksa? Yok, kısırdı. Kısırdı. Mayalandırma olur da. Bunlar neyse karındı? 3, 2, 1 ve onlar birinci karındı. Bunlar birinci karındı. Uçak ederdi da güzel insanlar. Sizler için güzel bir video çekecek ki daha da maraklı güzel bir video olsun. Bak belə bu deməli Gelfordların belqalıqların kişiləri var. 13 yarım mı? Deyilir damazlıq. Hamısı kişidir. Nesədən aldı bu? 12 dənə. 13 yarımdan deyilir. Hal hazırda nömrəsi bizdə var. Yani kim istəsə birbaşa əlaqə saxlasın bizlə, nömrələrini verəcək. Xahiş edirəm bir dənə YouTube kanallarımıza abunə olub like verməyi unutmayın. Mal çox azdır bazarda gördüyünüz kimi. Burada önceden böyle danalardı. Bu danaları ne siz deyirsiniz? Bu danalar ne çeynendi? Bunlar 15 yarım. Sahabetin malı. 1550 ile. 14 yarımla verelim. 14 yarımla. Ne sabahçtı? 12 baş. 12 baş. 14 yarımla verer. Bugün nasıldır bazarın gelişeceği? Alıcılık var, pis değil. Alıcılık var. Geçelim. Bahalaşır, her film muhat olur. Keçen bazar yakışıydı, bu bazar. Bu bazar yakışıydı, bu bazar alıcılık. Bu niye gelmiyor? Hakkı deyirəm, Tahir, zarfasız. Allah'ım da olsun, heylə danışırlar ki 18-17'ye kalkacak. Gözün yaşını, bu mal satımda ağlıyor. Her yaşlı, ne için çıksın? Yani smartphone, ne smartphone? Her yaşlı, ne yaşlı? Kanka, geçen haftayla bu haftada bu... Hakikaten, pek çok. En azından her malı 100 mat, 150 mat. Zarafatsız değil. Allah'a and olsun he. Bu bazar çok bahası. Sadece indi biraz alıcı, hamı bahalığa göre durgunluktu. Hamı girişimi. Ama çok bahası. Bu gelişinden yakışı olacak. Ele bile mirmiye döveceğiz. Bak bu danaları ele bir ki bir iki hafta bundan kabak neyse verirdiniz. Ve 14'e 13'e de. Bugün ne çaldı? Bugün de 15 yarım, 15, 14 yarım. Fark var da hocam. Ha. Kəskilik mal. Kəskilik mal necədir? Bilər 12.50-dir. Yalan deyirlər qardaş.
12 manatdır. 12 manatdır. O deyir kətlərdə cəmaat döyüşməsin onu. Yox. Ümumiyyətlə elə mən bir neçə qardaşları da danışdırmışam. Bugün 12 manata deyirlər. Hal hazırda. 12 manata, o 150-160 kilo olubmalı. Alo. Ha? Keçək biz oy bazarında biz oylarımızı çəkək, sağlam heyvanlarımızı çəkək. İnşallah gözəl bir videolar gələcək. Babalar yerdir. Qiymətlər neçə ilədir? Qiymətlər 5-dən başlayır 900-ə kimi. 5-dən 900-ə kimi. 5-ə hansıdır qardaş? 5-ə bunu deyirsə. 500. Şarondur, baxın. O erkəkdir? Kişi. Şaron. Neçə deyirsən onu? 5-ə, 5-ə. 500. Buna baxın, angusla qarışacaq. Angusa vurmuş maya. 750 manat. Erkək də ha? Ha, erkəkdir, erkək. Və alalar neçədir? 6-ya, 5 yaşlıdır. 60. Xeyr olsun. Qolar başaydı, da qolar başmasın. O saatlar mı eləyərim, özü bilir. Bax, qanlı. Qiymətlərin de nəni? Qiymətləri. 500 manatdan başlayır, 850 manat. 500-lük hansıdır? Eba bu qara angus. Erkəkdir, dişi? Dişi. Dişi. Arxasının önlərinə baxın. Bu da. Beşyüzdən 800-ə kimi? 850. 850-yə kimi. 850-li hansıdır? Eba bu. Bəbu. Biri də var idi onun. Və bu birisi? Bu da elə 850. Erkək də? Erkək. Allah xeyirli bazar versin. Bunlar erkək, kişi. Erkək də var, kişi. Bu bozaq qulaq neçə deyirsən? Bu kişidir, 500 manat. 500-ə. Aşağıdan yuxarıya denəm. 800 manatdan başlayır, 800 manat. Bu qıraqçı simentalı neçədir? Qıraqçı simental, 800 manat. 800 manat. Bə bu birisi? 750 manat. Bunlar da ki? Bunlar da 550-yə, 650-yə. Bə bu birisi ortadakı qara? Dişidir, 650 manat. Dişidir, 650 manat. Dur orada. Kaka qiymətlərin nədən daha tam? Hər qiymətlərin. Baba angusu neçə deyirsən? 17 sanırım. Erkək? Ha, erkək. Erkək. Bu neçə dünə? Bu 700. Kişi neçə? Kişi. Ha, simentalı neçə deyirsən? Simentalı 750. 750-yə. Bu da 700 dedin? Dişidirlər. Dişidirlər.
Kardeşim bak böyle birinin eyi var. Kişi de balası var deyilsin. Al hazırda indi. Deyiblər ki ucuz heyvanlarda çekin. Çekek. Neçəyə də atan bax o. Buraların 1500 manat. 1500 manat. Südü nə qədərdir? 5 litr. Yəqin ki boğaz olar da. Təzə. Yem zad verirsiniz? Neçənci qarın? 4-cü qarın. Allah ruzi bərəkətini versin, Allah xeyir versin. Hal-haz 5 litr ha? Baladan başqa? Üçündən 5 litr, bax qardaş, riyal nədirsə odur da. Allah xeyrimizi versin, hər kəsə. 1000 neçə dedin? 1400 dedin? 1500 da. Qırx nol 9'dur nömrənin axırı. Bax bu qardaşın heyvanı. 5 litr. Bu heyvan haradadır? Bərdədə. Yenidən də boğazdır. 5-ci qarına da boğazdır. Salıq ha. Ha? Salıq boğazdır. Salıq boğazdır. Allah xeyir versin. Kardeşim bak böyle bir neyi var. Ne sence karındı bu? 3. 3. Südü ne kadardı? 8 litre. Baladan başka? Ha ha. 3 amcayla bana... 8 litre. Bu neyle gittin? Ne, boğaz da öyle ki. Boğaz. Ne kadar işte? 2 ayla. 2 ayla. Bala da 4 ayla. 4 bala. Ay içinde. Siz de ha bala? Ha ha. Qiyməti nədir gözəl qardaşım? Qiyməti qolanı 2000. 2000 manat. Bəli. Heyvan harada yatırmışsınız? Tərtər abi, bəyim Salov. Bəyim Salov. Qəhrəman Tərtər. Salam olsun bütün izləyicilərimizin hər birinə. Sağ olun. Xeyirli bazarın olsun. Qardaşım bax belə bir nəyi var. Al hazırda. Ne sancı kaldı? 5. Südü ne kadar? 12 litre. Balası nedir? Kıymeti nedir? 3500. Ya satışı 3500. Ya. Haram aldım. Bərdə, Həsən Qayaçan. Bərdə rayonu Həsən Qayaçan. Allah xeyirli bazarımız olsun. Ne var ne yok? Çok sağ. Ne sen çıkardın bu? 6-7 kaldı. Südü ne kadardı? Südü baladan başka. Baladan başka 10 litre. Balası erkeğe? Kişi. Kıymeti ne bu? Kişi. Kimine? Kimine değilir. İnşallah yakış olur. Xeyirli uğurlu olsun. Kiminə deyir? Allah yaxşı müştəri yetsin. Bax belə bir. Südü nə qədər də onun? 6 litr. Neçənci qarın? 4-cü. 6 litr. Yəqin ki yenidən boğazdır. Erkək də balası. Qiyməti neçədir baba? 1800. Son 18, son. Allah xeyir bazar versin.
Lan 21 değer, 22 değer yansan sattım. Akşam. Lan vermiyorum. Balıya 1000 muat verir lan bir dakika. Buna? Haa, balasına 1000 muat verir. Hayrine. Allah hayır versin. 1900. 1900. Allah hayır versin. Kim gelse ver geçsin. Burası da ne kadardı? Burası da yok. Bu şey. Allah hayır versin. Değerli izleyicilerimiz, hele videomuza da bak, burada yekunlaştıracağız. Allah bir daha alanlara satanlara hayır versin. Bugünlük Bərdə mal bazarından bu kadar. Videomuzun arkasında Gelfortlar, Belqoroflar olacak. Kaçırmayın. Hayırlı uğurlu olsun. Salam değerli izleyiciler, her birinizin gün ortağınız hayır, her birinizi hoş gördük. Deməli gördüğünüz kimi Gelfortlar, Belqoroflar. Haradasa 140 baş heyvandı. 140. Qiymətləri 7 manat 70 qəpiyə deyilir. Aşağı yerləri var. Sabah bunu inşallah Bərdə mal bazarını videosunda paylaşacağım. Allah'a maşallah olsun. Şöyle var. İnşallah paylaşacağız bunu. Ha. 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 Ben onu orada tek bazar şeyle. Çarp onu.
Haradasa çakıları 140 yoldan başlıyor. Gördüğünüz şimdi. Heh. 30 musun sen? Hazana. Bugün ayın ikisi, ikinci ay, 2024. Bu videonun ikisi de paylaşacağız, üçü de paylaşacağız Berdamal Bazarında. Kırk, 150, 160, 170, 190, 200, her şekilde mallarımız var. Araga nömrəsi 050 571 7157. Birbaşa bizden araga saxlayırsınız, sizə sahiblərinin nömrəsini verəcəyik. 050 571 7157. Bunu TikTok sayfamızda da paylaşacağız. YouTube sayfamızda da paylaşacağız. TikTok izleyicilerimiz YouTube'da Tahir Piriyev yazın. Orada daha da güzel bu videoları izleyin. 140 baş heyvan. Hal hazırda. Ben bugün aynısı. Thank you.
videonun burada yekunlaştırılığı. Bax, maşallah olsun. Arkasına baxın da analarım. Həqiqətən gözəldir, biri-birindən. Deməli, gözəl qardaşlar, 60 baş heyvandır. Bu günləri ayın 26-sıdır. 26-sı yanvar. 2024-cü il. 25-i. Ağcabədi rayonu. Hansı kəndidir bura? Hacı Bədərli kəndi. Qiymətləri 7 manat 80 qəpiyə deyirik. İndi yəqin ki, qardaş sizə oradan yol pulunu da kömək edəcək. Hal hazırda 140 kilo çəkilərdən başlayır. Valla, kim alsa ucuzmaz. O qaralar satılmır, satılıb o qara. Yəni, dişidir. Qardaşın nömrəsini qeyd edəcəyik orada. 100 deməli 40 kilo çəkilərdən başlayır. 60 baş heyvandır. Kimə neçəsi lazımdır, gəlib seçib apara bilər. Hal-hazırda heyvanlar maşallah olsun. Bir-birindən gözəl. Buyurun, baxın. Ağa, bax, ağa. Görün, nə gözəldir. Hələ o bir çilliyə baxın, bu birisinə baxın. Bütün vaksinlər hamısı olunur. Heyvanlarımıza da tam zamanət verilir. Heyvanlar qaraciyər, ağciyər, bütün vaksinlər hamısı olunur. Davaya qarşı hər şeyi, bütün maddələr hamısı olunur. Özü də ki, o heyvanlar 40 dərəcə istəyir, 40 dərəcə maroza dözümü var. Günə də kilo yarım çəki qoyur üstünə. Allah bir daha alana var, satana var, xeyir versin. İnşallah. Bu videonu çəkirik. Əli qardaşımızın nömrəsini orada qeyd edəcəm, yəni orada yazılacaq adını. Sabahlarım inşallah bu video Bərdən mal bazarının videosunun içində yəni səsləndiriləcək. Yəni orada işıqlanacaq. Onun üçün də gözəl qardaşlarımız. Tələsin, heyvanlarımız çox az qalıb, alan ucuzmaz, yəqin ki, qiymətlərlə də özünüz tam ətraflı tanış olar. Bazarla buranın arasında bir heyvanda 200 manat fərq var, 200-250 manat. Yəni, buradan aldığınız heyvanı bazardan o qiymət ala bilmirsiniz. Çünki heyvanlar gözəldir. Salam dəyər izləyicilər, hər birinizin gün ortanız xeyir, hər birinizi xoş gördük. Deməli, biz bu günləri Sabrabadın Moranlı kəndində, bax, belə 225 baş heyvandır cəmi. Ondan, deməli, bir dənə bir getdi, 5 dənə bir gedir. İnşallah yerdə qalanlar hamısı burada, hamısı göz qabağında heyvanlar. Buyurub baxa bilərsiniz. Qiymətləri də 7 manat 80 qəpik. Çox alanlarımıza endirimlər eləyəcəklər. Buyurun, baxın. Heyvanlarımıza. Buyurun, baxın. Qaradan anı özündəki bilir.
Ha. Kaşay. Göz saat geç oldu. Saat ben seher 7'den yollardayım. Bir anda. Salam değerli izleyiciler, her birinizin sabahınız xeyir, her birinizi xoş gördük. Ümumi Azərbaycanımızı bütün qürbət ölkədə yaşayan qardaş bacılar salamlayıram. Gördüyünüz kimi gözəl qardaşlar, gözəl bacılar. Gelfordlarımız, Belqaroflarımız 225 heyvandır. Sabirabad rayonunun Moranlı kəndində. Hal-hazırda çəkiləri 140 kilodan başlayır, ağzı yuxarı. Qiymətləri 7 manat 80 qəpik deyirik. Aşağı yuxarı yerləri olacaq. İnşallah səhifəmizdə nömrə var. Gözəl qardaşlar, bu səhifədə olacaq. Səhifəmizi takip edin ki, daha bu cür gözəl videolardan xəbəriniz olsun. Allah bir daha alana da, satana da xeyir versin. Salam değerli izleyiciler, her birinizin akşamınız xeyir, her birinizi hoş gördük. Ümumi Azərbaycanımızı bütün qürbətdə yaşayan qardaş bacıları salamlayıram. Biz bu günləri Sabirabad rayonunun Moranlı kəndində, bax belə heyvanlarımız var. Hal-hazırda satışına başlamışıq, 250 başa yaxın heyvandır. Deməli gözəl qardaşlar, gözəl bacılarımız, qiymətləri 7.80'ə. Deyilir hal-hazırda. Buyurun baxın, 150 kilodan başlayır çəkilərimiz. Hər çəkidə mallarımız var. Orazıq olduğuna görə biz oraya girə bilmirik. Sapoq yoxdur ayağımızda, onun için üzülü sayın. Heyvanların bütün vaksinləri olunub, bütün sağlamlığına zamanət verilir. Gördüyünüz kimi. Buyurun gəlin, kimə nəsəsi lazımdır seçib apara bilər. Səhifədə nömrəmiz var. TikTok izləyicilərimiz, gözəl qardaşlar, gözəl bacılar, xahiş edirəm ki səhifəmizi takip edin, YouTube kanallarımıza abunə olun, YouTube'da Tahir Piriyev yazın, orada abunə olun, izləyin. Xeyirli uğurlu olsun. Salam dəyərli izləyicilər, hər birinizin hər vaxtınız xeyir, hər birinizi xoş gördük. Ümumi Azərbaycanımızı bütün qürbətli yaşayan qardaş bacılara salamlayıram. Gördüyünüz kimi bu günləri Ağzabədinin Hacı Bədərli kəndində, bax belə 70 baş danalarımız var, 140 kilo çəkilərdən başlayır. Qiymətləri 7 manat 80 qəpikdən deyilir, aşağı yerləri də düzəlişi olmaz. Hal-hazırda heyvanlarımız bayramdan qabaq gəlib, bütün vaksinləri, bütün hər şeyləri olunub. Heyvanlarımız bu günlərdə simizdiriblər, bitinə görə, yəni bütün vaksinləri olunub, hamısı. Tam sağlam, gözəl heyvanlarımız buradadır. Buyurun, baxın və izləyin. Allah bir daha alana var, satana da xeyrin versin. Gördüyünüz kimi, 70 baş heyvandır. Ağzabədilərin hazı bədərli kəndi. Salam değerli izleyiciler, her birinizin sabahınız xeyir, her birinizin xoş gördük. Biz bu günleri Ağzabədi rayonunda, Hacı Bədəli kəndində, bax belə 70 baş danamız var. Qiymətləri 7 manat 70 qəpik. Kilolar isə 140 kilo, 150 kilodan başlayır.
75 İvan'dı. Hoş geldin, sayfamızı takip edin. Bu sayfada olacak, paylaştığımız sayfada. Daha da güzel videolar sizler için gelecek. Kaçırmayın. Mentallar var, değerli izleyicilerimiz. Hamısı kan özleridir. Kan özleridir. Buna bakın, maşallah. Bir tane de bozak kulak var, bak böyle. Mal yersin sen sen yoksa? Yok, benim mi? Yok, hafşilerim, öyle ben de mal yersin, fergi yok. Ha, fergi yoktu kardeş. Ne? Kıymetlerin de denen var, erkek de dişi bunlar. Erkek de var, dişi de var. 850'den 1150'ye kadar. 850'den 1150'ye kadar. 1150'ye kadar. 1150'lik hansıdır mesela? Bak yakın ki bu olay. Bəli, bəli, odur. Hey bak bu heyvandı. Bak bu heyvandı. Sonra 1000 manata var dişi. Hey bak bu da 1150 manata var. Sonra 850'ye var, erkekler var. Neçə günlükdür? Nə qədərlikdir bunlar? 5 günlük, 6 günlük, 7 günlük, hər cür uzay versin. Allah xeyrin versin. Çok sağ olun kardeş, çok sağ olun. İnşallah satılar tezdir. Allah kömür. Xeyirli olsun. Çok sağ olun. Çok sağ olun. Salam değerli izleyiciler, her birinizin gün ortağınız xeyir, her birinizi hoş gördük. Bak böyle 75 baş danamız kaldı. Güzel kardeşler, tarasın 140 kilo çekilerden başlayır. Qiymetler ise 7 mana 80 qəpik deyirik. Yani düzəlişmə yolları var. Aşağı yerlerimiz var. Hal-hazırda 75 baş danadır. Gelford, Belgalov. Və gəlib ürəyinizin istədiyini seçə bilərsiniz. Hal-hazırda 75 baş maldır. TikTok izleyicilerimiz, sayfamızı takip edin ki bu sayfalar olacak, o bir sayfa getdi. Asas oldu ki YouTube sayfalarımızı takip edin. Gelfort'du, Belgalov'du. Allah xeyir versin, alana var, satana var. ...75 baş maldır. 140 kilo çekilerden başlayır. Ünvan da Ağzabədi rayonu Hacı Bədəlli kəndi. Hacı Bədəlli kəndi. Ha bakın, ay maşallah, ay maşallah. Salam değerli izleyiciler, her birinizin sabahınız xeyir, her birinizi hoş gördük. Ümumi Azərbaycanımızı bütün qürbətdə yaşayan qardaş bacıları salamlayıram. Gördüyünüz kimi 75 baş danamız qaldı, gözəl qardaşlar. Hal-hazırda 140 kilo çəkilərdən başlayır, eşək pasos danalardır. Buyurub baxa bilərsiniz. Ünvandakı Hacı, Ağzabədi rayonu Hacı Bədəlli kəndində, Hacı Bədəlli kəndində. 7-80'ə deyirik heyvanları. Bir 10 qəpikdə yol pulunu kömək edəyərik. 7-70'dən verəcəyik sonra. 75 baş heyvandı. Buyurub baxa bilərsiniz. Əlaqə nömrəsini orada qeyd edəcəyik.
Salam değerli izleyiciler, her birinizin akşamınız xeyir, her birinizi xoş gördük. Ümumi Azərbaycanımızı, bütün qürbətdə yaşayan qardaş bacılarımızı salamlayırıq. Gördüyünüz kimi 80 baş heyvanımız qaldı. Deməli, çəkilər 140 kilodan başlayır. Hal-hazırda. Gözəl qardaşlar, heyvanımız Ağcabədi rayonundadır. Hal-hazırda qiymətləri 7 manat 80 qəpik. Rəyiniz istəyən heyvanlardır. Hamısı. Buyurun, baxın. Allah xeyir versin. Alana da, satana da. YouTube kanallarımıza abunə olub like verməyi unutmayın. Hal-hazırda 80 baş heyvandır. Gördüyünüz kimi tam açıq aydın çəkirəm ki baxıb görəsiniz. 80 baş heyvandır. 10 dənəsi, 5 dənəsini də Bakıya yola saldıq. İndi gedir. Allah xeyir versin. Buyurun baxın. Pasos danalardı. Seçirler. Salam değerli izleyiciler, her birinizin akşamınız xeyir, her birinizi xoş gördük. Ümumi Azərbaycanımızı, bütün qürbətdə yaşayan qardaş bacıları salamlayıram. Gördüyünüz kimi gelfordlarımız, belqalıflarımız 90 baş heyvandır. Hal-hazırda Ağcabədi rayonunun Bədəli kəndində. Hacı Bədəli kəndində. Deməli, kiloları 140 kilodan başlayır. Qiymətləri 7 manat 80 qəpik. Gözəl qardaşlar. Hal-hazırda 140 kilodan başlayır. Ağzı yuxarı. Burada böyük heyvan bir 5-10 dənə olar, 200-210 kilo. Qalan hamısı xırda pasos danalardır. Tələsin, bax belə uzun gözəl, bax uzunluğuna baxın. İnşallah olsun. Gözəl danalardır. Allah bir daha alana da, satana da xeyir versin. Bizdən çəkib göstərməkdir. Gerisi siz izləyicilərimizin boyunları. Tələsin. Doxsan baş heyvandır. Şok endirimlər edəcək, şok. Yəni yol pulunda da. Salam değerli izleyiciler, her birinizin akşamınız xeyir, her birinizi xoş gördük. Ümumi Azərbaycanımızı, bütün qürbətli yaşayan qardaş bacıları salamlayıram. Uzat hanım her birinizi qorusun. Bu günlər ayın 21-i yanvar. Deməli biz Gəncə bazarına çıxa bilmədik bu həftə. Ona görə ki, yəni əlimizdə
bir iş var idi. Onunla bağlı yani çıxa bilmədi, üzrü sayın. Hal-hazırda biz bu günləri Ağcabədədə bax belə 70 baş heyvanımız var. Qiymətləri də ki 7 manat 80 qəpikdən deyilir. Hal-hazırda 140 kilo çəkilərdən başlayır. Buyurun baxın, 70 baş heyvandır. Qiymətləri 7.80-ə deyilir. İndi oradan da bir 10 qəpik saat yol pulu keçərlər. 7.70-lə. Maşallah olsun. Bütün vaksinləri olunub, bu günlərdə çimizdiriblər. Heyvan 20 gündür paşdı. Gəlib, baxın dananın arxasına, maşallah olsun. Uzun da heyvanlardır. Mən bütün izləyicilərimizdən hər dönə-dönə özür istəyirəm ki, bir aydan artıq duyacaq, Gəncəbazarını çəkə bilmirik. Çalışacağım ki, sizlər üçün daha effektli, daha gözəl videolar çəkəm. Bu günləri də, yəni, kameramızı da dəyişmişik, hər halda çəkilişi necə düşdüyünü özünüz görürsünüz. Gözəl qardaşlar, bax bu heyvanlar adı tökülür yerə, görün yerdə yiyirlər, bax ozluğun, palçığın içində. Bu heyvanlar çox, yəni, gözəl heyvandır, günə kilo yarım, 2 kilo vəs qoyurlar, həkim də gəlib, peyvəndlərini də vırıb, hamısı, yəni göz qabağındadır. Bu günləri həkim peyvəndlərini deyir. Yəni, bütün vaksinlərdən çıxıb peyvəndini deyir heyvanlarımızın. Heyvanlar gözəl, qəşək, yemdəki qabaqlarındadır. Heyvanlara da ki, tam zamanət verilir, 70 baş heyvandır, yəni cəmi burada. 140 kilodan 200-ə qədərdir. 200 kiloluq mal içində bir 6-7-10 dənə olar. Qalan hamısı standart. Yəni bu günləri belə bu çəkidə, malları yalnız bazarda ayaq üstə satırlar, 13.5-a, 14-ə. Amma halbuki burada heç o mal götürəndə 1100 neçə manatdır. Halbuki bazardan 13.5-i 14-ə yəni verirlər. Gələ məsləhət özümüzündür, gözəl insanlar, gözəl qardaşlar. Hal-hazırda heyvanlarımız hamısı göz qabağındadır. Gəlin, alın, aparın, xeyrini görün. Allah bir daha alana da, satana da xeyir versin. Heyvanlarımız tam sağlam, tam gözəl. Yəni, heç bir problemi yoxdur. İndi keçib o birilərini də çəkəcəyik, baxarsınız. Böyünləri qəşət çimizdiriblər. Bitinə görə, biləsinə görə də çimizdiriblər. Yetmiş baş cəmi heyvandır. Videomuzu burada da yekunlaştıracağız.
Salam aleyküm, akşamınız xeyir olsun. Aziz izleyiciler, bak belə indi geldi buzoylarımız, indi tökdüm maşını yeri. Bak belə buzoylarımız var. Ünvan Ağdam rayonunun Qaradağlı kəndi. Çəkib paylaşırıq. Kim alırsa Allah xeyir versin. Baxanların da, like verənlərin də Allah canları sağ eləsin. Yenə deyirəm, Ünvan Ağdam rayonunun Qaradağlı kəndi. Bak belə təmiz buzoylar var, mələslərdir. Ava, ava, ava. Deyə, qulaq da var, bax. Bir dənə daha qulaq var. Bax, buna bax, maşallah olsun, buzoya bax. Bir dənə də angus var. Deyə, qara angustur. Qaf qaradır. Buyurun, baxın. Nömrəmizdə səhifədə var. Götürün, buyurun, zəhv vurun. Ünvan Ağdam rayonunun Qaradağlı kəndi. Nömrəmiz də səhifədə var. Kimlər zəhv vurursa, baxanlar da, zəhv vuranlar da Allah canları sağ eləsin. Amma bu zoy deyim ki, təmiz İvanovka deyə buna bax. Ətdik. Xalis İvanovka. Buna bax. Arxaların eniliyinə bax bunların. Salam dəyərli izləyicilər, hər birinizin axşamınız xeyir, hər birinizi xoş gördük. Ümumi Azərbaycanımızı, bütün qürbətdə yaşayan qardaş bacılara salamlayıram. Gördüyünüz kimi 75 baş, bax belə gelifortlarımız, belə qalıflarımız var. Hal-hazırda çəkiləri 140 kilodan başlayır. Qiymətləri 7 manat 80 qəpik deyirik. Aşağı yerlərdəki yəqin düzəliş onlar, yəni. Oradan qardaşlar hürmət edir. Hal-hazırda 75 baş maldır. YouTube kanallarımıza abunə olub like verməyi unutmayın. Hal-hazırda heyvanlarımız Ağcabədidə gördüyünüz kimi. Buyurun, baxın. ...75 baş heyvandı. Qiymətlərində də ki, yenə deyirəm. 7-80-ə deyirik. Aşağı yeri, yuxarı yeri düzəliş olmadı. ...75 baş heyvandı. Salam dəyərli izləyicilər, hər birinizin günortanız xeyir, hər birinizi xoş gördük. Bax belə... 75 baş danamız qaldı. Gözəl qardaşlar, tələsin. 140 kilo çəkilərdən başlayır. Qiymətləri isə 7 manat 80 qəpik deyirik. Yəni, düzəlişmə yolları var. Aşağı yerlərimiz var. Hal-hazırda 75 baş danadır. Gelford, Belqalov. Və gəlib ürəyinizin istədiyini seçə bilərsiniz. Hal-hazırda 75 baş maldır. TikTok izləyicilərimiz, səhifəmizi takib edin ki, bu səhifə alacaq, o bir səhifə getdi. Əsas oldu ki, YouTube səhifələrimizi takib edin. Gelfortdur, Belqalovdur. Allah xeyir versin, alana var, satana var. ...75 baş maldır.
140 kilo çekilerden başlayır. Ünvan da Ağzabədi rayonu Hacı Bədəlli kəndi. Hacı Bədəlli kəndi. Ha baxın, ay maşallah, ay maşallah. Salam değerli izleyiciler, her birinizin sabahınız xeyir, her birinizi xoş gördük. Biz bugünləri Bakıda, Məhəmmədlidə, bax belə, aksaqqalın gözəl heyvanları var. Çəkiləri 150 kilodan başlayır, qiymətlər isə 7-80'e deyilir, aşağı yerləri var. Hal-hazırda gördüyünüz kimi. Bu heyvanlar haradasa 15 gündür gəlib, yəni qarantidən bayramdan qabaq gəlirlər da, yəni 15-16-17 gündür. Malın darı yoxdur, gəlmir. Onun üçün də yəni gözəl qardaşlar, ikicə yerdə mal var idi. Gördüyünüz kimi, hal-hazırda heyvanlar bir-birindən gözəl. Gəlin ki, mənə nəsəsi lazımdır, seçib apara bilər. Heyvanlar super, gözəl. Tam ürəyinizcə olan heyvanlar. Maşallah olsun. Heyvanlar həqiqətən də gözəl. İçində şarol da var. Bax, gəlin, ürəyiniz nə səsini istəyir, seçib apara bilərsiniz. Hal-hazırda gördüyünüz kimi 150 kilo çəkilərdən başlayır. Ona baxın, görün nə gözəl heyvanlar. Heyvanlara da tam zamanət verilir sağlamlığına. Bir problem olsa, heyvan sahibi birbaşa cavab deyirdi.
getme. Ne olacak ne yapırsan onları. Vurma, sen yemeği vermişsin. Bir de hoplandı, çeştim yanına. Ev yok, ev yok. Çeştim, var getir.